May 27-də Xətai rayon icra hakimiyyətinin qarşısında Heydər Əliyev ili çərçivəsində uşaq, yeniyetmə və gənclərin yaradıcılığını stimullaşdırmaq və bədii zövqünü inkişaf etdirməsinə dəstək məqsədi ilə 6-cı Azərbaycan Respublikası uşaq rəsmi festivalı keçirildi. Festivalda çıxış edən Xətay rayon icra hakiməti başçısının müavini Rafiq İsayev müasir müstəqil Azərbaycan dövlətinin qurucusu, ulu öndər Heydər Əliyevin dövlətimiz, xalqımız qarşısındakı xidmətlərindən bəhs etdi. Bildirdi ki, ümummilli liderin çoxşaxəli fəaliyyəti dövlətə və xalqa xidmət nümunəsidir. Müstəqil Azərbaycana hansı sahədən baxsaq, dahi şəxsiyyətin xidmətlərinin uğurlu nəticələrini görürük. Ümummilli liderin fəaliyyətində gənclərə, uşaqlara diqqət və qayğı xüsusi yer tutmuşdur. Uşaqlara qayğı ümumilli liderin uşaqlar bizim gələcəyimizdir tezisində özünün aydın ifadəsini tapır Heydər Əliyevli çərçivəsində uşaqlar gənclər arasında bu səbpgili tədbirlərin keçirilməsi onların dahi şəxsiyyət Heydər Əliyev haqqında düşüncələrinin formalaşmasında əhəmiyyətli rol oynayır Hər kəs Azərbaycanın bugünkü uğurları üçün ümumilli liderə borclu olduğumuzu bilməli onun ideyalarının təbliğində fəal iştirak etməlidirlər Yen Azərbaycan Partiyası Xətai rayon təşkilatının sədri Vüqar Rəhəmzadə çıxışında qeyd etdi ki, müasir müstəqil Azərbaycan ulu öndərin indiki və gələcək nəsillərə əmanətidir. Onun zəngin və çoxşaxəli irsi isə xalqımızın milli sərvətidir. Bu müqəddəs mirası qoruyub saxlamaq hər bir azərbaycanlının şərəfli vəzifəsidir. Dahi şəxsiyyət Heydər Əliyevin Azərbaycan dövləti xalqı qarşısındakı xidmətlərindən güllərlə, aylarla danışmaq olar. Onun fəaliyyətinin hər bir sahəsi tədqiqat mövzusudur. Ümummilli lider hər zaman uşaq mən gəncləri Azərbaycanın gələcəyi kimi dəyərləndirərək onların vətənə layiq övlad kimi yetişmələrini qarşıya mühüm vəzifə kimi qoyurdum. Hər kəs vətəni sevməyi ümumilli liderdən öyrəndi. Mən həmişə fəxr etmişəm, bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Çağrışı harada yaşamasından aslı olmayaraq bütün Azərbaycanlıların həyat amalına çevrildi. Bu gün böyük qürur hissi ilə qeyd edirik ki, ümumilli liderin şah əsəri olan müasir müstəqil Azərbaycan prezident İlham Əliyevin rəhbərliyi ilə ən yüksək vəzifələri fəth edir. Tarixi zəfərimiz Azərbaycanın çoxəsrlik tarixinin ən şanlı səhifəsidir. Bu qələbə bir daha xalqımızın yenilmazlığının, məğrurluğunun tarixinə sahib çıxmasının təsdiqi oldu. Heydər Əliyevli çərçivəsində keçirilən tədbirlər ümummilli liderin çoxşaxəli fəaliyyətinin hər bir istiqamətinə daha dərindən nəzər salmağa geniş imkanlar yaradır. Heydər Əliyev yolu daima Azərbaycana uğurlar qazandıracaq. Akademik Yusuf Məmmədəliyev adına Neft Kimya Prosesləri İnstitutunun direktoru akademik Vaqif Abbasov bildirdi ki, Ulu öndər Heydər Əliyevin siyasətində çox istiqamətlilik xüsusi yer tutur. Əsas prioritetlərin düzgün müəyyənləşdirilməsi Azərbaycanın bugünkü uğurlarının əsasıdır. Ulu öndər Heydər Əliyev bildirdi ki, neft strategiyası düzgün formalaşmasa dövlətin güclü gələcəyi mümkün deyil. Bu gün böyük fəxr hissi ilə qeyd edirik ki, dahi şəxsiyyətin müəllifi olduğu neft strategiyasının uğurlarını yaşayırıq. Azərbaycan Rəssamlar İttifaqının sədri müavini, Xalq rəssam Ağaylı İbrahimov və Xətai Sənət Mərkəzinin direktoru Zahid Avazov çıxışlarında bildiriblər ki, Ulu Öndər bütün həyatını doğma xalqına, vətənin tərəqqisinə həsr etmişdir. Bu səbəbdəndir ki, Heydər Əliyevin tərcüməi halı Azərbaycanın tarixi ilə o qədər qaynayıb qarışmışdır ki, onları bir-birindən ayırmaq mümkün deyil. Bu bir həqiqətdir ki, biz Heydər Əliyev haqqında danışarkən Azərbaycandan, Azərbaycan barədə danışanda Heydər Əliyevin fəaliyyətindən söhbət açmış oluruq. Sərgilənən əsərlərin arasında seçilmiş hər yaş kateqoriyasından 10 uşaq olmaqla ümumilikdə 30 uşaq 6-cı Azərbaycan Respublikası Uşaq rəsm festivalına dəvət olunmuşdur. Xatırladaq ki, müsabiqəyə şəhər və bölgələrimizin 500-dən çox məktəb və ya yaradıcılıq müəssisəsindən 2500-dən çox uşaq, yeniyetmə və gənc 3000-dən çox əsər göndərilmiş, sərgilənmək üçün 800-dən bir qədər çox əsər seçilmişdir. Seçilən əsərlər növbəli olaraq Xəttay sənət mərkəzinin sərgizalında sərgilənmişdir.